Azərbaycan ordusu bu gün Erməni təxribatına cavab verib. Xankəndi xəlfəli tursu torpaq yolundan istifadə edilməklə Ermənistər Respublikasından hərbi ləvazimatların, silah-sursatın və şəxsi heyətin Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə daşınmasının həyata keçirilməsi barədə operativ məlumatlar daxil olub. Martın 5-də səhər saatlarında daxil olmuş məlumatın yoxlanılması məqsədi ilə qanunsuz hərbi daşınmalar həyata keçirilən nəqliyyat vasitələrinin Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılaraq yoxlanılmasına cəhd göstərilib. Qarşı tərəfə ataçlı və baş vermiş atəşmə nəticəsində hər iki tərəfdən həlak olan və yaralananlar var. Azərbaycan tərəfi Rusiya sülhəramlı kontingentinin komandanlığının diqqətə çatdırır ki, üçtərəfli bəyanatın bəndlərinin yerinə yetirilməsi qeydsiz və tam təmin edilməlidir. Bildirilir ki, Qarabağ iqtisadi rayonu ilə Ermənistan Respublikası arasında yeganə istifadə oluna biləcək avtomobil yolu Xankəndi-Laçın yoludur. Rusiya sülhəramlı kontingentinin komandanlığına bir daha xatırladırıq ki, başqa marşrutlar üzrə hərbi və digər təyinatda daşınmaların həyata keçirilməsi qəti surətdə yol verilməzdir. Xatırladırıq ki, Ermənistandan Qarabağ iqtisadi rayonuna silah-sursat, digər hərbi təchizat, o cümlədən minalar, yanacaq və anlıq güvəninin daşınması faktları bundan əvvəl də müəyyən olunmuşdu. Qeyd olunan marşut üzrə minaların daşınması ilə əlaqədardır. Azərbaycan tərəfi dəfələrlə beynəlxalq iqtisadiyyat xəbərdar etmişdi. Əlavə olaraq bildirir ki, 2022-ci ildə Türkiyə, Rusiya birgə monitorinq mərkəzinin nümayəndələrinin Ermənistan tərəfindən bastırılan və sonradan aşkar edilən minalara baxış üçün əraziyə səfərləri də təşkil edilmişdi. Bu gün baş vermiş insident bir daha Azərbaycan tərəfindən Laçınxan kəndi yolunun üzərində müvafiq nəzarət keçid məntəqəsinin yaradılmasının zəruri olduğunu göstərir. Ermənistanın yenə də Azərbaycanın Qaraqöz iqtisadi rayonuna hərbi daşınmaların həyata keçirilməsi faktı, bu ölkənin Azərbaycana qarşı davam edən təcavüzü və terror siyasətidir. Törədilmiş təxribata görə bütün məsuliyyət Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bu Azərbaycan Respublikası Müdafiə Nazirliyinin rəsmi məlumatı idi.